geliyor kardeş, bu yaşayış değil, Allah hakkı yaşayış değil. Dermanla dolar. Ne yaşım var imem? Ne yaşım? Niye ben aile bize de sözün? Niye ben ailemin kabağında aciz kalmalıyım? Ailem ma der ki bunun yüz üstüne hamiledir. Der ki ma bunu al getir. Ben niye onu alıp aparamıram ona? Niye? Tamam. İdare ile bilmirəm. Bəsdirində Allah kim verər verər. Mən evimdə acımdan ölürəm. Bu dənə dilənirəm. Azərbaycan xalqının qarşısı mə budur. Dövlət budur, hakimiyyət budur. Allah sağ eləsin. Otururam babuda da dilənirəm qardaş. Evimdə bir yoldaş var, bir yoldaşı. Acı bu da papağım. Allah kim kömək eləyir, Allah canını sağ eləsin. Quran and olsun. Yo yo, niyə eləmirəm ki qaqa, niyə eləmirəm ki? Vallahi ifsad deyil, Allah haqqı ifsad deyil. Niye de ben sürünürüm, boş yerler kapıya gelir, tüken yerler kapıya gelir. Valla. Yok ey kaka, böyle şey olmuyor. Ayıp bunlar değil, ayıp Azerbaycan hakimiyyeti memurlarındadır. Memurlarında ki biz bu gündeyiz. Biz bu gündeyiz. Dövmediğin dövlet kapısı kalmıyor. Dövmediğin dövlet kapısı kalmıyor. Dövmediğin dövlet kapısı kalmıyor. Hepsi. Hepsi. Bu gün sabah oldu, qeydi ta aldı, xəbər elədi, zaten ne bileyim, nə. Görün, nə dolanıram, baxın. Allahımız and olsun, baxın, nə. Bu boşda dərmanla görün, mən nətər dolanıram, bir zulümlə. Elə şey olmur, axı. Bir də, eləyirəm, qardaşım, niyə eləmirəm? Haqqım deyiləm, acımdan ölürəm, elimdə çörək, pulum yoxdur. Evimde çörek pulum yoktu. Yoktu evimde çörek pulum. Vallahi yoktu. Allah'ımızdan olsun yoktu. Bak bir gepsiz gelmişim buraya alayım. Buranın and olsun bir gepsiz gelmişim. Pulum yoktu cebimde. Alayım. Bir gep pulum varsa Allah benim elimi kırsın. Vallahi bir şey yok. Ay formada hem suçu eliyim ki kardeş. Bakın görün ne de ne vaziyette sağlıklar. Bırakın şeylerim var da bırakın. Yok kaka, günler benim şu melleliyle eller. Elemiller Allah hakkı dedi. Savaşım burada oturup dileneceğim. Xalqım sağ olsun. Eləyən eləyəcək, eləməyən də eləməyəcək. Allah and olsun yaşayış gözü. Olmaz belə. Oturmuram, mən pas patrola yavaş çıxır. Ay pas patrola, hara soxsun? Hara soxsun, hara soxsun? Pas patrola soxsun. Gel keçək qabula, gel. Ha məzun çıxara pas patrola. Aşağı vermirəm, olanı danışıram, qaqay. Qabula keçirəm, qabulma safba verir, get. Mən nə qarmalıyam? Ayıf deyilə olanı deyirəm. Allah haqqı ola bilməz. Toxunma mənə. Mənə toxunma. Ayıbdır. Başa düşdün. Azərbaycan polisi ilə Azərbaycan əsgərin qabaq-qabağa gəlmək ayıbdır. Biz polislərlə bərabər döyüşdük. Bizim yanımızda polislər olur. İndi gəlmişsiniz polislər. Bizi tutub aparırsınız. Söhbət edin, səndən gedir. Polislərdən gedir. Polislərdən gedir. Göndermişsen elinliğimi ver. O hakimde papağlı biri yok. Yok. Kanka pas patrola minmirəm. O da fəşist ölçü başında Allah turuyor. Sadəkdir. Eşitsən mənim. Allah mənim əlindir. Salam qardaşın yanında mən dəstək üçün gəlmişəm. Qardaşımız ailəlidir, qazisini təsdiqləyə bilmir, qazidir, təsdiqləyə bilmir, dolana bilmir. Bu hakimiyyət, bu dövlət qazilərə, veteranlara baxmır. Kömək eləmirlər, vəziyyət pisdir. Biz indi səncə qazi özünü yandırsın. Neçədən qazi özünü öldürsün? Bəsdirin də dayı. Xanım, mən dolana bilmirəm. Cəfərov Tacəddin Elşanoğlu. Mən indi gedirəm, otururam orada. Qoyuram qavağıma kitabcamı, dərmanlarımı da töküb dilənirəm. Bəlkə bu çıxış yolundan mən özümə pulum ola, yəni belə aləmi dolandıram. Sizdə problem nədir? Məndə problem odur ki, mənim əlliyim verilmir. Problem budur. Yəni baxışdan keçmişsiniz? Bəli, hər bir kağızlarım da var, baxa bilərsiniz hamısına. Baxa bilərsiniz, bəli. Ba. Baxın, hamısı da var, hamısı bir-bir. Baxın, Fuad İsmailovun rəyi də var, Məşdağan rəyi də var, hamısı bax F-62. Hər bir kirəyim var.
Dövlət kasıblər də belə olsa, yəni mən bura gəlməmişəm. Təsdiqləsə dövlət kasıblər də bir 400 manat, 500 manat versayət kasıbləcək bu dövlət. Nə problem var? İndi nə problem var? Heç nə, gedib oturub deyə. Problem Qarabağ idi, onu da həll elədik də. Ey səbirli ol, sizlə danışmıram. Fərqi nədir, şo ilə danışdım, mən elə. Deyirəm ki, problem Qarabağ idi, onu da həll elədik, amma siz problemi bizə həll eləmişsiniz bizə. Səs uzatma. Biraz yavaşla. Baş gedirici mənə. İstəsən mənə. Xahişim ay səs saxla. Bir dəqiqə. Xahişim ay saxla. Sizin nə vəsfəzi düzgün izah eləmirsiniz? Bir dəqiqə. Hədələcə danışma. Xahişim səbir ol. Deyirəm vəsfəzi nə düzgün dərəcədə izah eləmirsiniz? Sizin müraciət üçün nə bağlıdır? Müraciətimiz yaşayış dolanış dolana bilmirik. Buyur keçək araşdıram bura. Ara keçirəm mən. Neçə dəfə keçitmisən mən ora? Neçə dəfə keçitmisən mən ora? Yalandan söz deyə qaytarsan geri. Buyur, xeyir. Əlivendir aşağı. Buyur. Haydi, keçim içəri, keçim. Mən keçsəm çarıb pul toradacam orada. Qırıb dağıdacam ora mən. Buyur, dağıdarsın. Bəssin, lan intihar elə yala. Hacıqdım, buyur keç içəri. Yox, yox, içəridə yox. Mən gedirəm, otururam orada, dilənib. İntihar elə, ayıb ya. Azərbaycan Respublikasının qarşısına gedib pul dilənir xalqın. Utanmırsınız, ölüb yerə girmirsiniz, hakimiyyət. Buyur, zəhmət. Siz məmurlar, siz nəyə baxırsınız? Hara baxırsınız? Təhqir eləmə, buyur keç içəri. Mən təhqir eləmirəm, mən tənqid edirəm. Tənqid eləmədə haqqım var, hüququm var. Keçək araşdıraq. Hə, nəyi araşdırırsan içəri? Araşdırmaqları çox görmüşəm mən sənə. Gəl. Araşdırmaları çox görmüşəm mən sənə. Siz Ali Baş Komandanın əmrini icra eləmirsiniz. Məmurlar, məmurlar vermirəm. Məmurlar Azərbaycan Respublikasının Ali Baş Komandasının vəzifəsi əmrlərini icra eləmirsiniz. Siz icra eləmirsiniz. Sadıq ol. Atam bilir deyə zəhmət olmasa. Elə Sadıq ol bəs eləyir. Deyirlər, qarşılıq. Ha, nə? Nə qarşılıq? Sən 5 dəfə keçibsən içəri. Var bir şey ortalıqda. Görək müraciətin var. Var bir şey ortalıqda. Deyirlər, var bir şey ortalıqda. Buyur keç içəri. Ara keçmə içəri. Ha, var yoxsa elə benzin tökmən burada yandırsam onda nə edəcəksə? Baş o baş deyəcək. Yerin baş o baş deyəcək. Baş o baş deyəcək. Biraz səbirli ol cənab. Ha, nə səbirli ol mənə? Buyur keç içəri. Ay, nə səbirli olun mənə. 25 də polis qabağını siz qabağımıza. Polis seçdi. Ayıb dar Azərbaycan qarşısında polis qabağa qoysalar. Utanmışsalar. Bir dəqiqə ulan. Ayıb dar sizin üçün. Polis sənə heç nə demir, sən heç. Polis nə heç nə demir. Bax ki, mən bir də hərfləri çıxdırıb polisdan tökürəm bura. Tökülməyəcəksiniz. Əlimizə silah verən dövlət qandalı vurub çarətəsi dövlətdir. Siz beləsiniz. Siz beləsiniz. Siz Ali Baş Komandanın prezidentin əmrlərini icra eləmirsiniz. Yaşamaq şey bilmirəm. Buyur keçək içəri. Yaşaya bilmirəm. İşlə kömək eləyər. Nə kömək eləsin mənə? İş kömək eləyər. Sol bir fəqərəm zırılıb mənim, qan tuzaq travmam var. Nə kömək eləsin mənə? İşlə bağlı kömək eləyər. Müraciətim bir şey. Ayıb da sizsə. Ayıb da sizsə. Gedək sizə işlə kömək eləyər. Ayıb da sizsə. Nazir hara baxın. Nazir hara baxın. Hani en ağız? Buyur keçək. Zahil babayım hanı? Keçək qəbul edin. Hani Zahil babayım? Buyur keçək qəbul edin. Hani məmurla? Buyur keçək içəri. Hani məmurla? Abi mənim istəyim diaqnozlarıma əlilliyimi təyin eləmirlər. Diaqnozlarım da ən yüksək diaqnozlardır. Nə varım mən? Özüm öldürüm, evdəkilər acından ölür. Evimdə bir yoldaşım var, gedək çay görsədim. Evimdə 4 dənə çürük kartofdan başqa nəsə varsa varmı? Allah mənə dəysin. Boşlar da bir yandan qapıyı dördükən boşları. Yaşasın Azərbaycan hakimi. Yaşasın Azərbaycan. Nə varım mən buna görə elədim. Yaşasın Azərbaycan. Biz Azərbaycan müstəqil dövlətini qoruduq. Allah. Cənab prezidentimizin əmrini nə elədik? Gəlmədi. Biz cənab prezidentin əmrini icra elədik. Ali Baş Komandanın əmrini icra elədik. Amma döyüşdən sonra Ali Baş Komandanın əmrini məmurlar eləmədi. İcra eləmədilər. Hamı öz cibini güddü. Get gələrsən, get orada yat, get burada. Dəymədim mən dövlət qapısına. Yatdım da nə qədər yatım? Siz də oğlansınız. Nə qədər yatım qardaşım? Nə qədər yatım? Bax polis oğlansınız. Nə qədər yatım? Ya bir vaxt bu diaqnozu verim. Nə qədər yatım? Səhv mi deyirəm ay qaqa? Bir yatmışam axı. Nə bilim, ey Allah'ın dostum var mı? O boşda dərmanı bəlkə də heç birinə vermirlər. Elə bir dərmanlar veriblər ki, mən görsətdim. Yəni, o dərmanlar səndə də belə pıçılmasın. Yəni, bir əzizə yuxu aparır məni. Pso, başqa heç nə. Nə qədər olar, ey, nə qədər? Avallah olmaz Allah haqqı. Fərq odur ki, məmur balaları cibində dollar gəzdirəndə biz dibimizdə dərman gəzdiririk. Fərqimiz budur. Bəsdir, nədir Allah haqqıdır. Dəydək, yə burdayıq, bezmişik. Vahid Sadıqov. Mənim əlilliyimi təyin edirlər eləsinlər. Eləmirlər varmı? Oturub orada dilənirəm. Başqa yol yoxdur. Kimdən diləksin? Azərbaycan xalqından. Dilənəcəm, 10 qədər pitə versələ apar verim, mən çörək pul alacağam. Yoxdur, nə varım? Yası, iş yerinə gedirəm. Deyirlər ki, qaqa, nəsə denib qaziyəm, baxılıq. Deyirə qaqa, soyuq bizlik döysəsən. Nə qarım aliyyəm, ey qaqa, fəhləli eləmək istəyirəm.
başdı da. Sağlamlıq imkan vermir. İmkan vermir. Müdürdü nəysə deyir, dava çıxardırlar. Olmur axı, olmur. Vallah olmur. Allah haqqı olmur, qardaş olmur. Quran haqqı, gəlin hamınız gedək emmə, bir dənə emmə baxın da mən. Bir dənə gedək eləcək hamınız. Deyərsə, belə insan yaşayar. Üçüncü uşağımı itirmişəm, eyəmə. Mən əl potab malicə elədənməmişəm, üçüncü uşağımı itirmişəm. Belə şey ola. Nağarım, yanmayım, nağarım mən. Mən həmişə fəxr etmişəm. Yenə də fəxr edəcəm, mən Azərbaycanlıyam. Valla, gəlirsiniz, tutursunuz, tutun, aparırsınız, aparın, medallarını alırsınız, alın. Mənim istəyəcək bayaqda heç nəm yoxdur. Onsuz Azərbaycan Respublikasının məmurları, Azərbaycan Respublikasının verilən tapışlarat yerinə yetirən məmurlar onsuz da bizi intihar ətdə çatdırır, intihar ətdindəyi bezmişik. Neçə dənə qazi intihar elər, neçə dənə 5-də, 1-də, 2-də, 3-də, 50-li keçib intihar. 50-li keçib intihar. Ayıbdır ya, elə ondan söylər deyə orada da, ayıbdır ola, nə olub ola. Onda bir dənə müharibə eləyin, bizi də aparıb, bizi də qırın da. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.